Salam əziz YouTube izləyicilərimiz, hər birinizi xoş gördük. Bugün sizə Neftçilər metrosuna cəmi cümlətənə 3-4 dəqiqəlik məsafədə yerləşən 5 mərtəbəli Minsk layihəli binadan mənzil təqdim edəcəm. Keçək mənzilimizin daxilinə. Gördüyünüz kimi bura mənzilimizin zalıdır. Mənzilimiz 5 mərtəbəli Minsk layihəli binanın 5-ci mərtəbəsində yerləşir. Bir otaqdan 2 otağa perecelka olunub. Gördüyünüz kimi bura perecelka olunan otaqdır. Bəzi çatışmamazlıqlar var, onlar hamısı yerinə yetəcək. Gördüyünüz kimi bura ideal vəziyyətdədir. Paltaryan üçün yer. Bütün xətlər çəkilib, hər şey tam qaydasında. Gördüyünüz kimi. Keçidirək mənzilimizin giriş hissəsinə. Gördüyünüz kimi bura mənzilimizin giriş hissəsidir. Burada dolab yığıldırmaq olar. Burada mənzilimizin sanitar qovşağı yerləşir. Mənzilimiz təmirdən yeni çıxıb, təmirdən sonra yaşayış olmayıb. Burada isə mənzilimizin perdiyoka olunan otağıdır. Gördüyünüz kimi istilik xətləri burada da var. Sadəcə radiatorlar qalır. Mənzilimiz ideal vəziyyətdədir. Qiyməti çox münasibdir. 400 manata kirayə vermək olar. Həm də Neftçilər metrosuna cəmi 3-4 dəqiqəli piyada məsafədə yerləşir. Qiymət isə çox münasibdir. Aşağıda qeyd edəcəm. Zəhmət olmasa kanalımızı like edin, abunə olun, yeni videolarla tanış olun.